Xəbər bucağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Gəncədə iş adamı oğlunu həbs etdirib. Milyaz Publikaza istinadən xəbər verir ki, 1993-cü il təvəllüdlü Sultanov Gəncə şəhər Atatürk prospektində yerləşən Edity Center mağazasına gəlib. O, mağazanın sahibi olan atasından pul tələb edib, lakin iş adamı Sultanov oğluna pul verməkdən imtina edib. Bundan sonra Sultanov mağazadan çıxaraq uca səslə söyüş söyməyən ictimai asayişi pozmağa başlayıb, atasının ünvanına nalayıq ifadələr işlədib. Polisə müraciət edildikdən sonra 31 yaşlı Sultanov saxlanılıb. Onun barəsində Gəncə şəhər Baş Polis İdarəsinin 1-ci polis şöbəsində protokol tərtib edilib. Saxlanılan şəxs daha sonra Gəncə şəhər məhkəməsinə göndərilib və ona 5 sutka inzibati həbs cəzası verilib.